bizim məhlədə. Hamı baxıb sənə heyran olur. Nə olar bir söz alım səndən, bir söz alım bəyan vermə incimə məndən. Dünya sənindir gözəl, aləm sənin. Sevgi bir baldı gözəl, o da sənin. Gözlər sənindir gözəl, sözlər sənin. Vallah bir ürəyim var, o da sənin. Vay vay vay. Gözlər sənindir gözəl, sözlər sənin. Vallah bir ürəyim var, o da sənin. Gözlər sənindir gözəl, sözlər sənin. Vallah bir ürəyim var, o da sənin. Gözlər sənindir gözəl, sözlər sənin. Vallah bir ürəyim var, o da sənin. Səni pəncərəndə yenə yanmır işıq, yenə sən evdə mən küçədə qalmışım. Qaranlıq gecədə gözümün işığı, nə olar bir dəfə baxsan aşağı. Gecənin qucağında, sən isti otağında, nəğmə deyirəm mən sənə bu həyatda. Səhərəcən pəncərədən baxan mənəm mən, səhərəcən bu mahnını oxuyan mənəm. Səni gözlərimlə açan mənəm mən, dəni zəngli gözlərinə baxan mənəm mən, dəni zəngli gözlərinə baxan mənəm mən. Hey! O sənin qara gözlərin, sənin olsun, sənin olsun. O sənin ağır sözlərin, sənin olsun, sənin olsun. Pərvanə bilirdi hərdən, şəmdəki ərir qəmdən. Sən onu soruşma məndən, sənin olsun, sənin olsun. Pərvanə bilirdi hərdən, şəmdəki ərir qəmdən. Sən onu soruşma məndən, sənin olsun, sənin olsun. Ay gəl sən onu soruşma məndən, sənin olsun, sənin olsun. Vay vay vay. İpliğime bak karşıma, senin olsun, senin olsun. Hamsı kül oldu başıma, senin olsun, senin olsun. Pervane bilirdi hərdən, şəmdəki ərir qəmdən. Sən onu soruşma məndən, sənin olsun, sənin olsun. Pervane bilirdi hərdən, şəmdəki ərir qəmdən. Sən onu soruşma məndən, sənin olsun, sənin olsun. Qoşa çınarlar şəhid oldular bizim bu ilk eşqimizə. Göydəki quşlar nəğmə qoşdular bizim bu ilk eşqimizə. Qoşa çınarlar şəhid oldular bizim bu ilk eşqimizə. Göydəki quşlar nəğmə qoşdular bizim bu ilk eşqimizə. Qohumlara bir daha çox sağ olun deyirəm, təşəkkür edirəm hər kəsə. Qohumların sağlığı ilə bir daha davam edirik. Bugünlər bizim məclisimizdə həm ana, həm də ata qohumları iştirak edirlər. Kebaba kəndindən təşrif buyurmuş qohumlarımız var. Hər kəsə xoş gəldin deyirəm. Əlbəttə ki, başda Vigilov Elşad olmaqla hər kəsi salamlayıram. Zəngevlər ailəsini salamlayıram. Ümküz xanım, Nəbi olmaqla hər birisinin ailəvi sağlığını elan edərək Kevovadan və gələn Zəngevlər ailəsi qohumlar, adları çəkilən və çəkilməyən qohumları mən bu gözəl meydana dəvət edirəm. Ana, ata qohumları buyursunlar, yaxınlaşsınlar. Dəvətlisiniz gözəl təbriklər üçün, gözəl xeyir dualar üçün. Kevovarasın Reril Nikela Agarol, Vigilov Elşa başda olmaq edimuj dəvət üçün rəqs meydanına. Zəngevlər ailəsi, gözünüz aydın olsun. Ümüküz xanım, Nəbi bəy, dəvət ruşun dimuj səhnanı reycər eləyib. Axşamınız xeyir, məclis əhli. Gözün aydın olsun, əziz xala oğlu. Allah bax gegi, ya Rəbbin, dürüqət bax küxübəgi. Ya Rəbbin, anasının da ruhları şad olsun. Biz bu təzə ailədən baxaq, sevinaq. Amin inşallah. Hicr Hasanyanı Soberi çırmaqam, dostu gəldi Aqarol şərəfinə. Kebovasırın İnkir Aqarol dəvət ruşun rəqs meydanına. Gəlir gözəl bir musiqi qohumların şərəfinə. Nə gözəl! Ruchen خبر حقي هادي عن خيغو علو خنكي يا روخني بوكارا شناسه بیخیزه رو صدا خواهیچو عشق الهدو منقوره بدياتي بقهيجو سيدي العداي صادي عداي سبز الزغوش مصعديناي بقعدينا Gelip keçdi mənim yanımdan, ruhumu alıb getdi mənim canım. Dedim qız adın nə? Dedi Fatimə. Dillərə düşübdü mənim bu sevdam. Bir gözəl gəlib keçdi mənim yanımdan, ruhumu alıb getdi mənim canım. Dedim qız adın nə? Dedi Fatimə. Dillərə düşübdü mənim bu sevdam. Fatimə, Fatimə, düşmüşəm sehrinə. Fatimə, Fatimə, xoş gəldin ömrümə. Gül çiçək gətirdi, bahar gətirdi, neçə belə yeni nəğmə gətirdi. Hoş gəldin ömrümə bəzək Fatimə, gəlişin ömrümə sevinç gətirdi. Gül çiçək gətirdi, bahar gətirdi, neçə belə yeni nəğmə gətirdi. Hoş gəldin ömrümə bəzək Fatimə. Fatimə, Fatimə, düşmüşəm sehrinə. Ay sağ olun, ay var olun, Emir Qudavarkala, Roxun Taqi. Qohumlar bir daha çox sağ olun deyirəm, təşəkkür edirəm hər kəsə. Üzümü tuturam bizi indiyə qədər səbirsizliklə gözləyən oğlan evinə. Əliyevlər ailəsini salamlayıram. Bir ağsaqqalı, bir nümayəndəni təbrik söyləmək üçün bura dəvət edirəm. Deyirəm, qohum olur bugün iki ailə, qarışır bütün nəsil nəsilə. Hörmətli Əliyevlər, hörmətli Səfərovlar, deyirəm bu gözəl gününüz mübarək olsun, deyirəm bu gözəl qohumluğunuz mübarək olsun. Vasır Axsıraya adam ol, dəvət ruşinimiz rəqs meydanına. Çox nəfər ağsaqqal, çox nəfər nümayəndə verib, çox berçini bırakvoksu xeyir-dua bitsin. Oğlan evin nümayəndələrini hamılıqla bu gözəl meydanda görmək istərdim. Əlbəttə ki, bir ağsaqqallı, bir nümayəndəni təbrik söyləmək üçün bura dəvət edirəm. Jeqı ki nasılıb görü Roxşova vikini Niket qallas harab çünki ay Roxşova Abaydi beygi daimi beygi görüb kirib ki Muhkanov Hednuru beygi. Do Niket'u bitsə. Sağ ol. Dir çoxu yas yugu jexab guasugu. Dir aço yas qal izakhi di ha dasta yeznabi sunu guru çis da واسك ويخل داو ديسا واسبي سيتا انو ويشكو دا واسكين جق ديغ دير غاي نوسي دي تا بيسلغوري بيسي قالغور دي ياس تار غاي تا بيسلغوري ديغ غاي جق ديخ نجر كوملخ بور ادوسو كادي كوملخ بيخينو جق سقوغي غاي ديري تشوزغ تو ياسيري دون وخروغو غانا على Ala kurmuşudunu diye çoxağa xizanı uzun ömür can sağlığı. Hani ürəkdən təbrik görüşünü ebel imingi yatı vatı rat olmuş təbrik görüşünü her uzun mahallanı anı xeyli haltı beygi uzun ömür can sağlığı. Amin inşallah Şamil emin. Mujur zahmet aziyet adada günguy Rabbin. Vasır axsıraya adamıl dəvət ruşini rəqs meydanına. Soberçini Hiq musiqi nömrəsi maestro. Əks səda instrumental ansambla gəlir gözəl bir musiqi bəy evinin şərəfinə. Şamil İmam. Oba, ay roxun aqarım. Şamil xolçada ordinoraze Şamil xolçada ordinoraze Gevgevaniştal Hacı Murad Gedirala susi lezalar teze Gevgevaniştal Hacı Murad Gedirala susi lezalar teze Şamil Şamil, Şamil İmam, Şamil, o Şamil, İmam Şamil. عسر قموري دسمي عدم طورا عسو غلابا يقوني بمعرضة شميلي تاخل شي خليني ثورة عسو غلابا يقوني بمعرضة شميلي تاخل شي خليني ثورة شميل وشامل شميلي ما شميل وشامل إمام الشميل خروشي ورغوت ليلاني ورغوت ليلاني ودود ظلم رعادب شروكان بلاقا شروكان بلاقا خدا خروشي كيسان خليلي كيسان خليلي أكسانا Direkleri darımanı bunu aksana Dili biraz uluş bunu aksana Dili biraz ulukan bunu aksana Aksana Direkleri darımanı bunu aksana Dili biraz uluş bunu aksana Dili biraz ulukan bunu aksana səbrim yox qərarım. Sən mənim cümlə varım, yox səbrim yox qərarım. Əm yazım sən əm bahar, sən olmasan mən olmaz. Əm yazım sən əm baharım, sən olmasan mən olmaz. Baş alıb gedir xəyal, ürək susub olmaz. Qarşımda durub sual, gülüm harda qalmaz. Baş alıb gedir xəyal, ürək susub olmaz. Qarşımda durub sual, gülüm harda qalmaz. Tomurcuklar gülərir, elimizə bahar gəlir. Gəlsin səssiz gövdəlir, gülüm harda qalmaz. Tomurcuklar gülərir, elimizə bahar gəlir. Gəlsin səssiz gövdəlir, gülüm harda qalmazsan. Gözün narın narın, əridi darın darın, oxumar baxışların, gülüm harda qalmazsan. Gözün narın narın, əridi darın darın, oxumar baxışların, gülüm harda qalmazsan. Ay qaxıma gidaxmı, sürhüdən yaxmı, qaxıma gidaxmı, sürhüdən yaxmı. İli su dağları doyunca qəzaxmı, ili su dağları doyunca qəzaxmı. Ay seviyəm mən qaxımı, mən seviyəm qaxımı. Elə bil ki mən seviyəm, seviyəm mən qaxımı. Seviyəm mən qaxımı, mən seviyəm qaxımı. Elə bil ki mən seviyəm, seviyəm mən qaxımı. Ay ili su həm ağçay, olmaz bunlara tay. İli su həm ağçay, olmaz bunlara tay. Qumsuz kəndək itim, armudlu qaşqaşay. Qumsuz kəndək itim, armudlu qaşqaşay. Ay seviyəm mən qaxımı, mən seviyəm qaxımı. Elə bil ki mən seviyəm, seviyəm mən qaxımı. Seviyəm mən qaxımı, mən seviyəm qaxımı. Elə bil ki mən seviyəm, seviyəm mən qaxımı. Vay vay vay! Bu xanım hər işdə göstərir sərişdə, bu gözəl hər işdə göstərir sərişdə. Bu gözəl mələkdən tapılmaz behiştdən, bu gözəl mələkdən tapılmaz behiştdən. Qaradır qaş gözü, baldan şirin sözü. Qapqaradır qaşı gözü, baldan şirin sözü. Onun hər bir sözü mənim fərmanımdır, onun hər bir sözü. O gözəl xanımdır, ay nə gözəl xanımdır. Mən onun xəstəsi, o da dərmanımdır. O gözəl xanımdır, o mənim canımdır. Mən onun xəstəsi, o da dərmanımdır. Yaşa Azərbaycan gəlir sizlərin şərəfinə, eşq olsun. Sizlərin xahişi ilə gəlir. Bəh, bəh. Vay, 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 vay. Hey! Bir mahal elimizin arası, bilinmədi aramızda qalası. Bir görüş Devam edirik avar əsləri. Maqa eşq olsun. Tez-tez gəlir bir dənə. Bəy evinin şərəfdə tez-tez gəlir bu ilə yekunlaşdırıq. Biraz proqramımız böyükdür bugün. Hamını nəzərə alınmaq lazım. Hə. Ay ruhum, nə gözəl. Oba! Ay maşallah, çox gözəl. Bəy və Əliyevlər ailəsi, təşəkkür edirəm sizlərə bu gözəl rəqslərə görə. Bizim bugün senarimiz böyükdür, qonaqlarımız var, kollektivlər gözləyir. Hamını nəzərə almaq lazım. Çox xahiş edirəm, əyləşəsiniz, nuş eləyin. Bəli, bugün bizim məclisimizə Masyaq kənd icra nümayəndəliyi iştirak eləyir. Nüşabə xanımı salamlayıram, Vüqar müəllimin sağlığını elan edirəm və o cümlədən bələdiyyə sədri Kahay xanımı salamlayıram. Kamil atanın iş yoldaşı, iş yoldaşları, kollektiv böyük hörmətlə dəvət edirik sizləri. Buyurub yaxınlaşa bilərsiniz. Gözəl təbrikləri, gözəl xeyir duaları sizlərdən eşitmək hər kəsə xoş olardı. Nüşabə xanım, Vüqar müəllim, Kahay xanım, xoş gəlmisiniz, səfa gətirmisiniz. Gəlişiniz bax belə həmişə toylar üçün, xoş günlər üçün olsun deyirəm. Deyir, sevgi təmiz olur qəlb odalanda, qızlar gözəlləşir nişanlananda, oğlanlar fəxr eləyir bəy adalanda, yolunuz işıqlı ay olsun olsun. Hər evdə, eşikdə toy olsun olsun. Ceyran toru sevməz bülbül qəfəsi, sönməsin heç kəsin arzu həvəsi, ucalsın hər evdə qoy körpə səsi, bu sevinç hamıya qoy olsun olsun. Nə kədərli olun, nə də pərişan, çoxalsın dünyada gülən danışan, Allahdan istərəm bu cür toy nişan. Bugün Şamilin, Kamilin ailəsində özəl, yadda qalan gözəl günlərdən biridir. Bugün onların övladları, balaları ailə həyatı qurmaq üçün bir araya gəlmişlər. Ailə Allahın möcüzələrindən biridir. Quran-ı Kərimdə deyildiyi kimi, ailə Allahın qüdrətinin göstərilməsi üçün ailəni Allah bizə təqdim etmişdir ki, çünki müxtəlif şəraitdə yaşayan, tamamilə bir-birinə yad olan, bir-birini tamamilə tanımayan insanlar bir araya gəlir, bir ocaqda doğmalaşır və gözəl bir nəslin təməlini qoyurlar. Bu, gənclərə bizim nə sözümüz olar? Gözəl təbriklər səsləndi indiyə qədər və ailələrinin daha uzun ömürlü, daha sağlam olması üçün onlar əsas iki faktı daha çox nəzərdə saxlamalıdırlar. Bunlar hansılardır? Xanımın həmişə öz ərinin yanında təvəzzökar olması ən önəmli şərtlərdən biridir. Ərinin də xanımını qiymətləndirilməsi, hörmət qoyması, ona arxa durması əsas faktlardandır. Mən hər iki ailəni təbrik edirəm. Kollektiv adından, kənd sakinləri adından, həmçinin kəndimizdə olan müəssisə və təşkilatların kollektivi adından onları təbrik edir. Can sağlığı, uzun ömür, ailə səadəti arzulayıram. Çox sağ olun. Amin inşallah, çox sağ olun. Biz də təşəkkür edirik sizlərə. Doğrudan da çox gözəl xeyir dualar söyləndi. Kollektivin şərəfinə gəlir gözəl bir musiqi. Əks Səda instrumental ansamblından rəqsə dəvət edirik. Nə gözəl. Bir günde görüştük biz. gecədə ay işığında, görüşdüm yarımla bulaq başında. Ulduzlu gecədə ay işığında, danışdıq ürəkdən dünyalar qədər. Sevdaş oldu bizə beyaz gecədə, danışdıq ürəkdən dünyalar qədər. Sevdaş oldu bizə son ki üç dörd. Beyaz gecədə, beyaz gecədə, danışdıq ürəkdən dünyalar qədər. Beyaz gecədə, beyaz gecədə, sevdaş oldu bizə beyaz gecədə. Beyaz gecədə, beyaz gecədə, danışdıq ürəkdən dünyalar qədər. Beyaz gecədə, beyaz gecədə, sevdaş oldu bizə beyaz gecədə. Çok güzel kaydetti. Maşallah olsun. Çok faydalı. Ay sağ olun, ay var olun. Kollektiv, təşəkkür edirəm sizlərə, var olasınız. Həmişə belə gözəl günlərdə gözəl iştirak eləmək Allah Teala sizlərə qismət eləsin. Bəli, bugün bizim məclisimizdə çox dəyərli insanlar iştirak edirlər. Kamil atanın dostları iştirak edirlər. Rasimi salamlayıram, İlhamın, Cumanın sağlığını elan edirəm və əsası bizim gözəl sənətkarımız Maestro Bəxtəri salamlayıram. Ağsaqqalımız Çuxlayev Ramazan müəllimin sağlığını elan edirəm. Kamil müəllimin, Hacı Murtuzayevin adlarını çəkərək, onların sağlığını elan etərək Kamil atanın dostlarını bu gözəl meydana dəvət edirəm. Və onu da qeyd etmək istərəm ki, Kamil atanın yaxın dostlarından olan Rasim uzaq bir məsafəni dəf edib. Moskva şəhərindən təşrif buyurub. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Можно сказать с приездом. Rasim, dostlar buyursunlar, yaxınlaşsınlar. Bugün əlbəttə ki, onlar da əli boş gəlməyiblər. Gözəl təbriklərlə, gözəl xeyir-dualarla gəliblər. Deyir, dost var, bir tikəni 100 tikə edər. Dost var, bir tikəni heç edər. Mən ümid edirəm ki, Kamil atanın dostları bir tükəni 100 tikə edən dostlardandır. Eşq olsun deyirəm dostlara. Yerviş sənətkarı Maestro Bəxtiyar müəllim. Dost ol, mujhar ol, hikşar ol, hikrer ol. Həmişə anı roxili qozu təndirizi qismət ki, cuma dursa baybiksi. عليكم. جيق زبيتين بارك الله. جيق سبار كامل ياسو بيتين بوغو. راتسل امجيس ريزي روحون تاغي. الله سبحانه روحون تاغي. همیشه آنو هیچ مجلس دو اشتراک بود راتز قسمت هیگه. روحون تاغي. ساو. مناش بتلاس خوشبختی یکی یخون. الله یاربن صبر کمن الله یاربن دور جق مجلس الله تو برکات الباتی یارم الله خلا عمر ساغ جانی خزان کل پات کی دنو رز مجھے قسمت کی گئی یاربن الله الله دائم خوشبخت رہے گی ہیک مجلس ہو ہمیشہ رہے گی یاربن الله. Amin inşallah. Ruhun təqi dostum. Hicər Hasan da. Sohbet Simşer maqam basım. Dostu geldi. Dostu Hasan Zelancu. Dostul Emir Qudabarkala, Roxun Tayqallas, həmişanı versinsə avadan sərəqi. Hörmətli məhəsəli, bugün bizim məclisimizdə Manyaş xanımın rəfiqələri iştirak edirlər. Züleyxanın, Sevincin, Cəmilənin adlarını çəkərək onların sağlığını elan edərək onları bura dəvət edirəm. Və o cümlədən Maçıq kəndinin cavanları, bəyləri, oğlanları, qızları, kimlər iştirak edirlərsə, hər kəsi bu gözəl musiqili meydana dəvət edirəm. Micix Rosaşul, Olaq Bil, Yasıl, Vasıl, Şeratki, Reyzerel, Tobetsin, Rasanlik, Maxinhet, Xunşi dəvət rozur inşallah. Manyaş xanımın rəfiqələrindən xeyir-dua söyləmək istəyən, təbrik söyləmək istəyən varsa, buyurub yaxınlaşa bilərlər. Züleyxa, Sevinç, Cəmilə başda olmaqla hər birisini dəvət edirik və o cümlədən kəndin cavanlarını, oğlanları, qızları, xanımları, bəyləri bu gözəl meydanda görmək hər kəsə xoş olardı. Salam aleyk sizləri, xoş gördük deyirəm. Çox xoşbəxt ol, Yesəli. Allah xoşbəxt eləsin. Çox sağ olun. Amin inşallah. Sizlər üçün olsun belə gözəl günlər. Hə, gəlir gözəl bir musiqi. Hə, rəqslərə dəvət edirik sizləri. Və Rosya olaq bir mujqi dəvət ruşun dirəsanız reyzərəli. Hə, varmansı gəlir, asta asta, nə gözəl ayrı ki. Oba, vole, vole, eşq olsun deyirik. Ay maşallah. Ço dəqiqə halatı buymuş, ço dəqiqə xahiş buymuş olsa. Jeqs xo zəhmət sarıl, əziyyət rəy qonşuyuruq. Qal dəvət rozun ilk maxı jeqi rəqsi davam verir. Deməli, hörmətli məhəsəli, bu gözəl məhəssin ərsəyə çatdırılmasında qohumlarla bərabər əziyyət çəkən qonşular var. Qonşulardan Muhma, Teymur, Sahib, Rəcəb, Rəşid, Minayə xanım, Firdas xanım başda olmaqla adları çəkilən və çəkilməyən bütün qonşuları bu gözəl meydana dəvət edirəm. Mən belə görürəm ki, ancaq burada cavanlardır. Qonşulardan xeyir-dua söyləmək istəyən, təbrik söyləmək istəyən varsa buyurub yaxınlaşa bilərlər. Sonra deməyin ki, qonşulara söz verilmədi. Zəhmət sarıl, əziyyət sarıl, qonşuyuq. Ruqamış məclisdə. Manaş bizim qonşularımızın, bütün qonşuların bacısıdır. Bütün qonşular adından hər kəs bacısına nə arzulayırsa Manaşa onu arzulayıram. Xoşbəxt olun. Amin inşallah. Çox sağ olun. Doğrudan da gözəl xeyir-dualar söyləndi. Gəlsin musiqimiz qonşuların şərəfinə. Gəlir gözəl bir musiqi ansamblımızdan. Hamılıq rəqsə dəvət edirik sizləri. Qonşu dəvət ruşunu dasanzı reycerəli. Ay ruhum. Oba! İşk olsun qonşulara, nə gözəl. Xabemexa Unikana dida ratatsexune Tabiat belsinay dili ma'aruba Domekhashan zeday vilayati ijbe Ruh idil beral bersi Ruh idil humer bersi Ruh idil amal bersi Hecro hecro mun'a شخي خيسولي ببوغو صبر يا غاري مترادسا لكيتي كانايغي وشني ايغو كان مدر بيرا هيمارالداسا روحي دير بيرا مرسي روحي دير همر مرسي روحي دير عمل مرسي Ruh edir amal edersin. Ramazani kani baba Bisala adir baba Ramazani kani baba Bisala adir baba Ana guru yo baba Mugasi Augi ugu haray ojo dir baba Agasigi dun kalaro dir baba Muhammadi kani baba Baba, bisala dir baba. Kana kuru yo baba dundasu. Ha. Uqnu gosumiski. Soze ahune terhan. Soge tahu akhi khan. Son khanjar yarak buge. Talih qawsara wasu. Xahiş var ki, hamı istəyir. Maqa, həm səndən, həm Bəxtiyar müəllimdən istəyirlər. Bir dənə Alazan. Alazan bir dənə. Bir iki dəqiqə qulaq asaq Maqaya və Bəxtiyar müəllimə. Vay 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 vay. Xalamjoy. Roxun tayq Allah ya Rabbin. Kinır roxil umr tibej qismatiga. Ay sağ olun, ay var olun. Hörmətli məsələ, bugünlə biz Səfərovlar ailəsinə doğrudan da çox gözəl toy düyünün şahidi olduq. Bütün evlərdə, bütün ocaqlarda belə gözəl məclislər keçirmək hər birimizə qismət olsun. Hər bir gözəl işin bir gözəl başlanğıcı olduğu kimi də bir gözəl sonluğu var. Əks səda instrumental ansamblı gəlir gözəl bir musiqi, Manyaş xanımı musiqi sədası altında alqışlarımızla yola salırıq. Sohbetin xas şəxsini ki, Manyaş xanım mühəddəmizin cümhurüzdür. Bax, talih qeygi. Ay maşallah. Ay yoxun taygi, toyunuz bir daha mübarək olsun. Allah mübarək eləsin bu gözəl gününüzü.